Dövlət başçımızın tapşırığına əsasən Qubad rayonunun Ucqardağ kəndlərində yol infrastruktur layihələrinin icrası davam etdirilir. Qubanın Yerfi kəndi 1500 metr yüksəklikdə, rayon mərkəzindən isə 50 kilometrdən artıq məsafədə yerləşir. Uzun illər bu kəndin sakinləri və qonaqlar yolsuzluq problemi yaşayıb. Əsaslı təmirə ehtiyacı olan kənd yolu payız-qış mövsümündə daha keçilməz olurdu, xüsusən də Yerfinin girişindəki çay arasından. Quba rayonu icra hakimətinin başçısı Ziyadən Əliyev bir neçə ay öncə Yerfi kəndində keçirdiyi səyyar görüş qəbul zamanı kənd sakinləri müraciətlərində yolun əsaslı təmiri və kəndin girişində çay üzərində körpü tikintisi məsələsini qeyd etdi işlərlər. Yerfillərin əsaslı müraciətini nəzərə alan Quba rayon icra hakiməti və Azərbaycan avtomobil yolları dövlət agentliyi bu istiqamətdə məqsəd yönlü tədbirlərin icrasına başlayıb. Burada çox ağıncazlı idi. Yol maşınımız, maşınlar keçə bilmirdi yollarda. İndi Allah kömək eləsin prezidentimizdən yollar düzəlir, çörpəməli, çörkü düzəlir körpü olmayanda çox pis idi, çox zürüm çəkirdi camaat, əziyyət çəkirdi. Yağışda, palçıqda keçə bilmirdi. Yollarımız dərbat halda idi. İndi Allah Cənab Prezidentimizi canın sağələsi, Allah köməyi olsun ki, bizə üçün şərait qurur, körpü başdırır. İnşallah o günlər olar ki, asfalt olmasını da görərik. Azmütdə tərzində Quba-Gonaqçənt yol ayrıcından Yerfi kənd istiqamətində torpaq genişləndirmə işləri başa çatdırılıb. Hazırda kəndin girişindəki çay üzərində yeni körpünün inşası yekunlaşmaq üzrədir. Əraziyə gələn Quba rayon icra hakimətinin başçısı Ziyadddin Əliyevə Qonaqçənt-Yerfi yolunun əsaslı təmiri və körpü tikintisi ilə bağlı ətraflı məlumat verilib. Bildirilib ki, yeni körpü Novruz bayramı ərefəsində istifadəyə veriləcək. Rayon icra hakimətinin başçısı Quba-Gonaqçənt yolunun tənci altı dərəcə ərazisindən keçən hissəsində görülən işlərlə də maraqlanıb. Məlumat verilib ki, Buradakı qayalıqlar xüsusi texnikalar vasitəsilə yarılaraq yol genişləndirilir. Videomuzu bəyəndisə, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izləyən olmaq üçün bildirimləri aça bilərsiz. Bəyəndiyiniz videolarınıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı.